Selam dostlar, YouTube kanalıma hoş gelmişsiniz. Bugünler sizlerle Riyaziyat ve Matematik Çalışmaları 6. sınıf kitabından sayfa 78'deki ödedim verilmiş işaretlerle düz mütenasip sayılara bölünmesi mevzusunu işleyeceğim. Ödedim verilmiş işaretlerle düz mütenasip sayılara bölünmesi nedir? Gəlin bunu çalışmalar üzerində daha aydın başa düşək. Birinci nümunədə deyir 220 ədədini 2, 3, 6 ədədlərlə düz mütənasib hissələrə bölün. Belə hesab edək ki, 220 qələmimiz var və bunlar 3 uşaq arasında paylanıbdır. Birinci uşağa hər dəfə 2 qələm, ikinci uşağa 3 qələm. Üçüncü uşağa isə 6 qələm paylanıbdır. Bu hadisə 220 qələm paylanıb qurtarana qədər təkrarlanır və biz burada təkrarlanmaların sayını k olaraq götürəcəyik. Onda ədədlərimiz 2k, 3k və 6k olacaq. Bunların cəmi də 220-yə bərabərdir. Yazırıq 2k, üstə gəl 3k. Üstə gəl 6K bərabərdir 220-yə. 11K bərabərdir 220-yə. K da bərabərdir 20-yə. Burada K'mız oldu 20. Yəni burada bu hadisə 20 dəfə təkrarlanır. Açını yerinə qoyub hər uşağa neçə qələm paylandığını tapırıq. Birinci uşağa paylanan qələmlər isə 2K idi. 2-ni vururuq 20-yə edir 40. Birinci uşağa deməli 40 qələm paylanıb. Üçüncü uşağa paylanan qələmlər, ikinci uşağa paylanan qələmlərin sayı 3k idi. 20-ni vururuq edir 60. İkinci uşağa 60 qələm paylanıb. Üçüncü uşağa paylanan qələmlərin sayı isə 6k idi. 20-ni vururuq 6 edir 120. Üçüncü uşağa 120 qələm paylanıb. İzahına. İkinci nümunədə deyir ki, 340 ədədini 2, 3, 4, 5, 6 ədədlərlə düz mütənasib hissələrə bölün. Burada əvvəlcə biz bu ədədləri natural ədəd şəklində göstəririk. Olur. Bunun üçün biz ədədlərimizi 15-ə vururuq, yəni ortaq məxrəcə gətiririk. 2-ni vururuq 15-ə, olur 30. 4-də 3-ü vururuq 15-ə. Burada 3 isə 15. Yəni daha doğrusu 3-də 4-ü vururuq 15-ə. Burada 3 isə 15. 3-ə xəsayıdır. Burada qalır 1, burada qalır 5. 5-də 4-ə vururuq, olur 20. 5-də 6-nı da vururuq 15-ə. Burada 5, 15. 5-ə xəsayıdır. Burada qalır 1, burada qalır 3. 6-nı da vururuq, 18. 30, 20 və 18. Peki. 30-un 20-yə, 20-nin 18-ə nisbəti şəklində. Belə hesablamaq bizə rahat olacaq. Və bunların cəmi də verilib 340. Deməli, bunları biz adlandırırıq 30K. Üstə gəl 20K. Üstə gəl 18K. Bərabərdir 340-a. K da bərabərdir 340 bölürük 68 edir 5. Burada K'mız oldu 5. Ədədlərimizi də adlandırmışdıq 30K, 20K, 18K. Burada yuxarını silək.
Burada 30K. Beraber oldu. 5'i vururuz 30'a edir 150'ye. 20K beraber oldu. 5'i vururuz 20'ye olur 100. 18K da beraber oldu. 18 vurulsun 5'e yani 90'a. Adetlerimiz oldu 150, 100 ve 90. Ne üstte numune 2 ile eyni cür olduğuna göre onu izah etmirəm. Numune 4'e bakırıq. 4 A, B, C ve D adetlerinin cəmi 920'dir. A'nın B'ye nisbəti 4'ün 9'a nisbətinə bərabərdir. B'nin C'ye nisbəti 3'ün 5'e nisbətinə bərabərdir. C'nin D'ye nisbəti isə 5'in 6'ya nisbətinə bərabərdir. Burada B'nin qiyməti verilib 9, burada isə 3. Bizə rahat olsun deyə biz birinci tərəfdə B'nin qiymətini vururuq 5'e. 9'u vururuq 5'e edir. 45. B'ni 5'e vurduğumuza görə A'nı da vururuq 5'e. Edir 20. Oldu bu 20'nin 45'e nisbəti. Sonra B'mizin qiyməti olmuşdu 45. Burada B'mizin qiymətini 15 dəfə artırmışıq. Ona görə C'nin qiymətini 15 dəfə artırırıq. Olur 75. C'nin qiyməti oldu 75. Sonra burada C'nin qiyməti 75 idi. C'ni 15 dəfə artırıblar. Ona görə D'ni də vururuq 15'e. 6'ını vururuq 15'e. Edir 90. Burada da D'mizin de qiyməti oldu 90. Burada cəmimiz de verilmişdi 920. Yazırıq. Burada ədədlərimizi götürürük. 20K. Üstə gəl 45K. Üstə gəl 75K. Üstə gəl 90K. Bərabərdir 920'ye. Bunları cəmləyirik. 230K bərabərdir 920'ye. K da bərabərdir 920'ni bölürük 230'a. K'nın qiyməti olur 4. Burada yuxarını silək yazabilmək üçün. Burada A'nın qiyməti verilmişdi 20K. 4'ü vururuq 27 80. A'nın qiyməti oldu 80. B'nin qiyməti verilmişdi 45K. 45'i vururuq 4'e. Olur 180. C'nin qiyməti verilmişdi 75K. 75'i vururuq 4'e alır 300. D'nin de qiyməti verilmişdi 90K. Doksan da vuruq 4'e edir 360. Ayetlerimiz oldu 80, 180, 300, 360. İndi tapşırıqlara başlayaq. Birinci tapşırığın birinci variantına baxaq. 168 ədədini 3 ve 4 ədədləri ilə düz mütənasib hissələrə bölün. Burada ədədlərimizi götürük 3K ve 9K. Bunların da 3K ve 4K ve bunların da cəmi 168'e bərabərdir. Yazırıq. 3K üstə gəl 4K
Bərabərdir 168-ə. 7K bərabərdir 168-ə. K da bərabərdir 24-ə. Burada 3K bərabər olacaq. 24-ü rüxsə edir 72. Dört K da beraber olacak. 24 örük 4 idi. 96. Ədədlərimiz oldu 72 və 96. İndi ikincisinə baxaq. 6 da 5 və 3 də 2 ədədləri ilə düz mütənasib hissələrə bölün. Bizə rahat olsun deyə biz bu ədədləri 6-ya vururuq. Nə? 6 da 5-i vururuq 3-ə. Daha doğrusu 6-ya. Burada 6 ilə 6 ixtisar etdi qaldı 1. Burada cavab oldu 5. 3 də 2-ni də vururuq 6-ya. Burada 3 ilə 6 3 ixtisar edir. Burada qaldı 1. Burada qaldı 2. 2 ilə 2-yə vururuq edir 4. Burada ədəd oldu 4. Gördüyünüz kimi biz bunları natural kəsirləri natural ədədə çevirdik. İndi rahatlıqla hesablaya bilərik. Ədədlərimiz oldu 5K və 4K cəmlərdə 360-a bərabərdir. 5K üstə gəl 4K bərabərdir 360-a. 9K bərabərdir 360-a. K da bərabərdir 40-a. Burada 4K bərabər olacaq. 40 vurulur 4 edir 160. 5K da bərabər olacaq. 40 vurulur 5-ə edir 200. Ədədlərimiz oldu 160 və 200. İndi baxaq ikincisinə. İkinci tapşırığın birincisinə baxaq. 420 ədədini birincisində 2 və 3 ədədlərlə düz mütənasib hissələrə bölün. Ədədləri götürürük 2K, 3K. Bunların da cəmi bərabərdir 420-yə. 5K bərabərdir 420-yə. K da bərabərdir 420-ni bölürük 5-ə edir 84.
Burada 2K bərabər olacaq. 84 vurur 2 olur 168. 3K da bərabər olacaq. 84 vururuqca edir 252. Ünitlərimiz oldu 168 və 252. İkincisini də eyni qayda ilə həll edəcəksiniz. Üçüncüsünə baxırıq ikincinin. İkincinin üçüncüsündə də 420 ədədini 2, 3 və 5 ədədləri ilə dedin tənasib hissələrə bölürük. Yazırıq 2K üstə gəl 3K üstə gəl 5K bərabərdir 420-yə. K bərabərdir 420-yə. K da bərabərdir 42-yə. Burada 2K bərabər olacaq 42 vur 2 84-ə. 3K bərabər olacaq 42-nə vururuq çə edir 126. 5K da bərabər olacaq 210. Ədədlərimiz oldu 84, 126 və 210. İndi baxaq üçüncü tapşırığa. Ədədini 3-ün 4-də 4-ün 6-ya nisbətində 3 ədədin cəmi şəklində göstərin. Yazırıq. 3K üstə gəl 4K üstə gəl 6K bərabərdir 200-ə. Daha doğrusu 520-yə. 13K bərabərdir 520-yə. K da bərabərdir 520-ni bölürük 13-ə. Edir 40. 3K bərabər olacaq 40-ı vururuqca olur 120. 4K bərabər olacaq 4-ü vururuq 40-a olur 160. 6K da bərabər olacaq 6-ı vurulsun 40, 240. Ədədlərimiz oldu 120, 160 və 240. İndi baxırıq 4-cü tapşırığa. 4-cü tapşırıqda deyir ki, 200 ədədini 2-də 1, 4-də 3, 6-da 5 nisbətində 3 ədədini cəmi şəklində göstərin. Biz burada əvvəl 2-də 1, 4-də 3, 6-da 5 ədədlərini natural ədədə çeviririk. Bunun üçün bunları 12-yə vururuq. 2-də 1-i vururuq 12-yə. 12 ilə 2-də 1, 2 ixtisar edir. Burada qaldı. 12 ilə 2 ixtisar gəlir. 2-yə burada qalır 1, burada qalır 6, 6-na vururuq 1-ə edir 6. Sonra 4-də 3-ü vururuq 12-yə. 4, 12, 4-də ixtisar edir, burada qaldı 1, burada qaldı 3, 3-ü də 3-ə orada qalır 9. 6-da 5-i də vururuq 12-yə. 6, 12, 6-yə ixtisar edir, burada qaldı 1, burada qaldı 2, 5-də vururuq 2, 7, 10. 6, 9 və 10. Yazırıq. 6K üstə gəl 9K üstə gəl 10K bərabərdir 200-ə. 25K bərabərdir 200-ə. K da bərabərdir 8-ə. Burada 6K-mız bərabər olacaq. 6-nı vururuq 8-ə olur 48. 9K-mız bərabər olacaq. 8-i vururuq 9-ə olur 72. 10K-mız da olacaq. 8-i 10-a vururuq olur 80. 48, 72 və 80. Ədədlərimiz bunlar oldu. İndi baxırıq digər tapşırığa.
Burada bizə deyir cəmi şəklində göstərmələrin. 48 üstə gəl 72 üstə gəl 80. 5-ci tapşırıqda deyir ki 6000 ədədini 2-nin 2, 3, 5 və 7, 5 ədədlərlə düz mütənasib hissələrə bölün. Nə vurmalıyıq? Burada ədədlərimizdən biri kəsr şəklində verildiyinə görə onu nata ədədə çevirmək üçün biz ədədlərimizi vururuq 7-yə. Yazırıq. Burada 2-ni vururuq 7-yə olur 14. 3-ü vururuq 7-yə olur 21. 5-i vururuq 7-yə olur 35. 7 ilə 5-i də vururuq 7-yə. Dediyinə 7 xəritə qaldı 1. Burada olur da 5. Oldu 14K, 21K, 35K, 5K. Bunların da cəmi 6000-ə bərabərdir. Yazırıq 14K üstə gəl 21K üstə gəl 35K üstə gəl 5K bərabərdir 6000-ə. Bərabərdir 6000-ə. K da bərabərdir. K-mızın qiyməti oldu 80. 14-də vururuq 80-ə. Olur 120. 21K-nı vururuq 80-ə. Olur 80. 35K bərabər olur. 35-i vururuq 80-ə olar. 800. 5K da bərabər olur. 5K-nı vururuq 80-ə. 400. Ədədlərimiz oldu 1120, 1680, 2800 və 400. İndi baxırıq 6-cısına. 6-cı tapşırığa. Bir də bir, üstə bir, beşdə bir ədədləri ilə düz mütənasib hissələrə bölün. Bunları natural ədədə çeviririk. Bunun üçün bunları 15-ə vururuq. 30-ə vururuq daha doğrusu. 2-də 1-i vururuq 30-a. 2 və 32 əksər edir. Burada qalır 1, burada qalır 15. 15-də vururuq 1-i olur 15. Birinci ədədimiz oldu 15K. İkinci ədədimiz 3-də 1. Vurulsun 30 bərabərdir. 3, 30, 3, 0 gedir. Burada qaldı 1. Burada qaldı 10. Burada da oldu 10K. 4-cü ədədimiz, 3-cü ədədimizdə də 5-də 1 vurulsun 30 bərabərdir. 5, 30, 30, 35 0 gedir. Burada qaldı 1. Burada qaldı 6. Bu da oldu 6K. Bunların da cəmi 620-yə bərabərdir. Yəni 31K bərabərdir 620-yə. K da bərabərdir 20-yə. 15-i 20-yə vururuq olur 300. 10-u 20-yə vururuq olur 200. 6-nı vururuq 20-yə olur 120. Ədədlərimiz oldu 300, 200 və 120. İndi baxaq 7-ci tapşırığa. Yəni tapşırıqda deyir ki 72 ədədini 3-də 2, 0-da 7, 5-də 4 və 1-da 1 ədədlərlə düz mütənasib hissələrə bölün. Əvvəlcə biz 0-da 7-ni adi kəsrət çeviririk və 1,6-da 7-də düzgün olmayan kəsrət çeviririk. Olur. Ədədlərimiz olur 3-də 2. 0,6-da 7-də adi kəsrət şəklində yazdıq. 10-da 7.
5-də 4. 1 tam altta 1 də düzgün olmayan kəsrə çevirdik. Bu da oldu 6-da 7. Biz bunları 30 alırıq. 3-də 2-ni vururuq 30-a. Natural ədəd çevirmək, bunun üçün 30-a vururuq. 3-ə 30, burada 3-ə 0-dir, burada qaldı 1, burada qaldı 10, 10-da vururuq 2-dir 20. 10-da 7-ni vururuq 30-a. Burada 10 və 30, 10-a 0-dir, burada qaldı 1, burada qaldı 3, 7-nə vururuq 3-dir 21. 5-də 4-ü vururuq 30-a. Burada 5 ve 35 çıxsaydır. Burada kaldı 1, burada kaldı 6. 6'dan 4 idi 24. 6'da 7'ni de vururuz 30'a. Burada 6 36 çıxsaydır. Burada kaldı 1, burada kaldı 5. 7'den 5 idir 35. Oldu 20, 21, 24, 35. Bunlar da cəmi 72'ye beraberdir. Buranı silək. Yazırıq 20k üstə gəl 21k üstə gəl 24k üstə gəl 35k bərabərdir 72-yə. Bunları cəmləyirik. 100k 72. Da 100k beraber olur 72'ye. K da olur. Tam %72. Dendirdim. Burada 20k beraber olacak. Sıfırdan %72'ni vururuz 20'ye. Olur. 1 tam %42. Daha doğrusu 14 tam onda 4. 21k beraberdir. Tam %12. 24k beraber olacak. 7 tam %28'e 35k'da beraber olacak 25 tam 10'da 2'ye. Əhzlərimiz oldu 14 tam 10'da 4, 15 tam %12, 17 tam %28 ve 25 tam 10'da 2. Yine baxaq 8-ci tapşırığa. 8-ci tapşırıqda deyir ki, 213 ədədini 4-də 3, 6-da 5 və 18-də 7 ədədlərlə düz mütənasib hissələrə bölün. Biz bunları natural ədədə çeviririk. Bunun üçün 36-ya vuracaq. Bunları 4-də 3-ü vururuq 36-ya. 4-də 36-da 4-də 0 gedir. Burada qaldı 1, burada qaldı 9. 9-da 3-ü vururuq 27. Bu oldu 27K. 6'da 5 vurulsun 36 beraberdir. 6 36 6 yoxdur getdi. Burada qaldı 5. Burada qaldı 6. 6 nömrə 5 30 K 18'də 7 vurulsun 36 beraberdir. 18 36 18 yoxdur getdi. Burada qaldı 1. Burada qaldı 2. 7 nə 2 vurduq oldu 14 K Əhzlərimiz oldu 27K, 30K, 14K. Buranı silək. Yazırıq. 27K
Üstə gəl 30k. Üstə gəl 14k. Bərabərdir 210 isə 71k bərabərdir 210 isə k da bərabərdir 3-ə. 27k bərabər olacaq 27-ni vururuq 3-ə. 81 30k bərabər olacaq 33 edir 90 14k bərabər olacaq 14 olacaq 42 Əhətlərimiz oldu 81 90 və 42 İndi baxaq 9-cu tapşırıqa tapşırıqda deyir ki 601'ə, 1'in 1,5'də 1'ə, 1,5'də 1'in 3,5'də 1'ə nisbətində götürmüş 4 ədədin cəmi 3027'dir. Bu ədədləri tapın. Əvvəlcə 1,5'də 1 və 3,5'də 1'i düzgün olmaya kədər şəklində yazırıq. Dolur 601'ə, 1'in 5'də 6'ya, 5'də 6'nın da ki 5'də 16'ya nisbəti. Biz burada 5'de 16 ve 5'de 6 kəsirlərimiz var. Bunları nöqtə ədədə çevirmek için bunları yani ədədlərimizi 5'ə vururuq. 600 vururuq 5'ə. Olur 3000k. 1'i vururuq 5'ə. Olur 5k. 5'de 6'ını vururuz 5'e. 5 ile 5 xıca getirdi. Qaldı 1 olur 6K. 5'de 16'da vururuz 5'e. 5 ile 5 xıca getirdi. Qaldı 1. Bu da oldu 16K. Ədədlər oldu. 300K, 5K, 6K, 16K, 3000K, 5K, 6K, 16K. Buranı silək. Yazırıq. 3000k üstə gəl 5k üstə gəl 6k üstə gəl 16k bərabərdir 3027-yə k bərabərdir 3027-yə k da bərabərdir 1-ə onda 3000k bərabər olacaq 3000-ə 5k bərabər olacaq 5-ə 6K bərabər olacaq 6-ya. 16K da bərabər olacaq 16-ya. Ədədlərimiz oldu. 3005, 6 və 16. İndi baxırıq 10-cu tapşırıqa. 10-cu tapşırıqda deyir ki, 2 tam 2-də 1-in 2-də 1-ə, 2-də 1-in 3-də 1-ə, 3-də 1-in 3-də 2-yə nisbətində göstərilmiş 4 ədədin cəmi 288-dir. Bu ədədləri tapın. Əvvəldə 2-də 2-də 1-i düzgün olmayan kəsirə çeviririk. Olur 2-də 5-in 2-də 1-ə nisbət 2-də 1-in 3-də 1-ə 3-də 1-in də 3-də 2-yə nisbəti. Biz bunları natural ədədə çevirmək üçün 6-ya vururuq. Yazırıq. 2-də 5 vurulsun 6 bərabərdir. 2-ə 6 2-ə 6 7 qaldı 1. Burada qaldı 3. 5-də çeviririk 15. 2-də 1-i vururuq 6-ya, 2-nin 6 xıca etdi, burada qaldı 1, burada qaldı 3, 3-ü vururuq 1-ə edir, 3. 3-də 1-i vururuq 6-ya, 3-ü 6, 3-ü 6 xıca etdi, burada qaldı 1, burada qaldı 2, 2-ni vururuq 1-ə, 2. 3-də 2-ni də vururuq 6-ya, burada 3-ü 6 xıca etdi, burada qaldı 1, burada qaldı 2, 2-ni 2-yə vururuq 4. Ədədlərimiz oldu 15K, 3K, 2K və 4K. Ləfəsdək. Yazırıq.
15K. Üstə gəl 3K. Üstə gəl 2K. Üstə gəl 4K. Bərabərdir 288-ə. 24K bərabərdir 288-ə. K da bərabərdir 288-i bölürük 24-ə. 2 K-nın qiyatı oldu 12. Burada 15K bərabər olacaq. 15-i vururuq 12-yə. Olur 180. 3K bərabərdir 12-nin ölçüsü olur 36. 2K bərabərdir 12-nin ölçüsü olur 24. 4K da bərabərdir 12-nin ölçüsü 4 olur 48. Ədədlərimiz oldu 180, 36, 24, 48. İndi baxaq 11-ci tapşırıq. 11-ci tapşırıqda deyir ki, elə və AB ədədləri tapın ki, AB və 18 ədədləri birinci variantda 2-nin 3-ə, 3-ün 6-ya nisbətləri şəklində olsunlar. A-dır, B-dir, 18 ədədləridir. Bunlar 2-nin 3-ün 6-ya nisbətində verilirlər. Burada 18-i 3 dəfə azaldılar, 6 olubdur. Yəni 6-nı vurmuşuq, 3 olub 18. Ona görə 3-ü vururuq, 3-ə olur 9. B-nin qiyməti olur 9. A-nın qiyməti də 3-ü vururuq, 2-ə olur 6. B-miz oldu 9, A-mız oldu 6. İndi baxaq ikincisinə. Tapın ki, A, B və 18 ədədləri 3-də 1, 4-də 1, 6-da 1 nisbətində olsunlar. Biz bunları natural ədədə çevirmək üçün 12-yə vururuq. 3-də 1-i vururuq 12-yə. 3-dən 12 xüsusə etdi. Burada qalır. Burada qalır 4. Olur burada 4. 4-də 1-i vururuq 12-yə. 4-də 12-yə. 4-də xüsusə edir. Burada qalır 1. Burada qalır 3. Burada olur 3. 6-da 1-i də vururuq 12-yə. Burada 6, 12, 16-yə xüsusə edir. Burada qalır 1. Burada qalır 2. 2-ni nə vururuq 1-yə edir? 2. 1-ni təmizləyək. 1-B və 18 ədədləri 4-ün 3-ə, 3-ün 2-yə nisbəti şəklində verilibdir. 18-i 2 dəfə azaldıblar. 9 dəfə azaldıblar, olub 2. Yəni 2-ni 9 dəfə artırıblar, olub 18. 3-ə 9 dəfə artırırıq, olur 27. B-nin qiyməti oldu 27. 4-də 9 dəfə artırıq 36 olur, A-nın qiyməti də oldu 36. İndi baxaq 12-cisinə. 12-ci tapşırıqda deyək ki, ədəd ortası 11,5-ə bərabər olan 4 ədədin nisbəti 3-də 1-in 2-yə, 2-nin 2-də 1-ə, 2-də 1-in 1-ə şəklindədir. Bu ədədləri tapın. Burada 3 ədədin ədəd ortası 11,5-ə bərabərdirsə, yəni 4 ədədin ədəd ortası 11,5-ə bərabərdirsə, biz 11,5-i vururuq 4-də, bunların cəmini tapırıq. Bu deyir 6, 4 ədədin cəmi oldu 46. Burada 3-də 1 və 2-də 1 kəsrlər olduğuna görə biz bunları natural ədədə çevirmək üçün 6-yə vururuq. 3-də 1-i vururuq 6-yə. 3-dən 6-yə çıxsır edir. Burada qaldı 1, burada qaldı 2. 2-nə vururuq 1, alır 2. 2-ni vururuq 6-yə, olur 12. 2-də 1-i vururuq 6-ya, 2 və 6-ı 2-yə xüsusə edir. Burada qaldı 1, burada qaldı 3, 3-də vururuq 1-i alır 3, 1-i də vururuq 6-ya, olur 6. Buranı təmizləyək. 2K, üstə gəl 12K. Üstə gəl 3K, üstə gəl 6K,
bərabərdir 46-ya. 23K bərabərdir 46-ya. K bərabərdir 2-yə. 2K bərabər olur 2-nin 2 ayrı qalır 4. 12K 12-nin 2 olur 24. 3K 3-2 olur 6. 6K'da 6 nur 2 olur 12. 4, 24, 6, 12 olur hərflərimiz. Əgər videonun ardına baxmaq istəsəniz, adını və səhifəsini yazsanız çıxacaq. Videonu bəyəndinizsə, bəyənməyə basmalı, kanalıma abunə olub, şərh yazmalı, yaddan çıxartmayın. Sağ olun. Digər videoda görüşürək.